Türkiye'nin meşhur aktörü Halil Kumova Sətəlcəmdən vəfat edib. Biqaz Axşamaza istinadən xəbər verir ki, Zalo adlı filmin çəkilişləri zamanı halı pisləşən 64 yaşlı aktör xəstəxanaya aparılıb. Həkimlər Xəlil Kumovaya tibbi müdaxilə göstərsələr də onun həyatını xilas etmək mümkün olmayıb. Qeyd edək ki, aktör indiyə qədər 100-ə yaxın serial və filmdə rol alıb. Allah rəhmət eləsin.